Fövqəladə Hallar Ekologiya və Təbii Sərvətlər Nazirliklərinin 2023-2025-ci illər birgə tədbirlər planına əsasən meşə yanğınlarına qarşı mübarizə mövzusunda müşavirə keçirilib. Çıxış edənlər keçirilən müşavirənin əhəmiyyətinə toxunaraq meşə yanğınlarının təbiətə vurduğu ziyandan son dövrlər ölkəmizdə baş vermiş meşə yanğınları və onların səbəbləri barədə məlumat veriblər. Qeyd edilib ki, qlobal iqlim dəyişikliyi fonunda havaların isti, quraq keçməsi və antropogen amillərin təsiri ilə ölkəmizin müxtəlif bölgələrində meşə yanğınları baş verib. Bu cür halların baş verməməsi üçün diqqət edilməsi gərəkən təhlükəsizlik qaydaları xatırladılıb. Tədbirin əsas məqsədi meşə yanğınlarının qarşısının alınması və önləyici tədbirlərin görünməsidir. Tədbirin tək meşə yanğınları yox, həm də eyni zamanda kənd təsərrüfatında istifadə olunan deməli əkinçilik vaxtı sonra orada nəzarətsiz sahələrin yandırılmasına qarşı mübarizənin gücləndirilməsidir. Tədbirin əsas keçirilməsi Dövlət Yanğın Nəzarət Xidməti və Gəncə Regional Mərkəzinin birgə fəaliyyəti nəticəsində Fövqəladə Hallar Nazirliyinin tədbirlər planına uyğun olaraq keçirilir.